Salam dəyərli izləyicilərim. Bugün sizə Zabrat Kuruğuna yaxın 2 sot torpağın içində yerləşən 4 otaqlı yaşayışlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz yerdən kürsülüdür. Qoşa daşla inşa olunub, padvallıdır. Yəni nəmi nümü yoxdur əzizlərim. Evimiz qoşa daşla inşa olunub, gir yaşı evdir. Əzizlərim, gedək indi evimizin içərisi ilə sizinlə tanış edim. Bura bizim dəhlizimiz. Bura qonaq otağı. Bura ailə yataq otağı. Bura sanuzel. Burada yenə belə bir otağımız var. Bura uşaq otağıdır. Burada bizim mətbəximiz. Əzizlərim, evimizin qiyməti 95 min manatdır. Əziz izləyicilərim, evdən heç bir əşya götürülməyib, əşya da verilə bilər. Amma qiymət dəyişimi olacaq. Əşyaların pulu gələcək üstünə.